Covid-19'dan sonraki dünya adı altında 8. Global Bakı Forumu çərçivəsində Nizami Gəncəviyə dair xarici dildə nəşr edilmiş iki kitabın təqdimat mərasimi keçirilib. Təqdimatda Nizami Gəncəvi Beynəlxalq Fondunun həmsədri, Latviyanın keçmiş prezidenti Vaira Vike Freyberga bildirib ki, Bakı ötən illər ərzində inkişaf edib, çiçəklənib. Mən əminəm ki, bütün bu çətinliklərin öhdəsindən gəlmək üçün biz birgə işləyəcəyik. Mən səbirsizliklə qarşıdakı forum günlərini gözləyirəm və əminəm ki, öz ölkəmizə zəngin təcrübə ilə qayıdacağıq. Mən çox şadam ki, Nizami Gəncəvi irsini araşdırdım. Bu kitabda 7 fəsil Gəncəvi yaradıcılığını əhatə edib. Dünya Bankının keçmiş vitse prezidenti İsmail Sera Gəldin də forumda çıxış edib. Şadam ki, bugün buradayam. Qarşıdakı günlərdə keçiriləcək müzakirələrdə biz düşüncələrimizi, yanaşmamızı bölüşəcəyik. Zamanın çətinlik və çağırışlarına cavab vermək üçün fikir mübadiləsi aparacağıq. Texnologiya imkan verir ki, bugün bu foruma qatıla bilməyənlər də texnoloji vasitələrdən istifadə edərək foruma onlayn formatda qatılsınlar, öz fikirlərini bölüşsünlər. Forumda iqlim dəyişikliyi və emisiyalarla bağlı problemə də toxunulub. And really valued friends.